İkinci Dünya Müharibəsindən sonra dünya dövlətləri xüsusi şəraitlərdə əməliyyatlar apara bilən, yüksək hazırlıqlı, xüsusi təyinatlı qoşunların yaradılmasına böyük diqqət göstərməyə başladılar. Hazırda xüsusi təyinatlar demək olar ki, bütün ölkələrdə silahlı qüvvələrin ən etibarlı və seçmə birləşməsi sayılır. Bugün dünyada Komandos, Bordo Bereli, Satsas, Ranger, Alfa, Amor, Skorpion və digər şərti adlarla tanınan xüsusi təyinatlı dəstələr mövcuddur. Təhlükəsizlik və polis qüvvələrindən fərqli olaraq, çətin şəraitlərdə əməliyyatlara hazırlanan xüsusi təyinatların seçimi və hazırlığı böyük vaxt və tədris tələb edir. Əvvəl Azərbaycan torpaqlarının azad edilməsi üçün əks hücum əməliyyatlarına başlayanda qarşıda 30 il həmin ərazilərdə möhkəmlənən düşmən, ağır istehkamlar, çətin relyef, sıldırım qayalar, keçilməz dağlar dayanırdı. Bütün bu maneələri uğurla dəf etmək, məqsədə nail olmaq üçün isə müharibədə xüsusi təyinatların rolu əvəzsiz oldu. Taktiki qələbələrin bir çoxu məhz mürəkkəb təbii şəraitdə ən ağır və ağlasığmaz əməliyyatları məharətlə yerinə yetirən xüsusi təyinatlı qüvvələrin sayəsində əldə edildi. Bu ərazilərdə düşmən uzun illər ərzində boş durmamış, bir və ya iki eşalon deyil, 5-6 eşalonlar üzrə müdafiə xətləri yaratmışdır. Dağlıq ərazilərdə müdafiə rayonları və hər bir müdafiə xəttində, müdafiə rayonlarının ətrafında önəmli dərəcədə istehkam qurğuları qurulmuşdur. İstehkam qurğularının perimetrləri üzrə də minalanmış sahələr. Belə bir şəraitdə düşmənlə döyüşə bilmək, onunla sadəcə klassik konvensiyalar əsaslarda döyüşmək bu bir mümkünsüzdür. Və ona görə də xüsusi təyinatlarımızın rolu və bu döyüşlərdə əldə olunmuş nəticədə onların rəşadəti və şücaəti çox önəmli idi. Bu müharibədə Azərbaycan ilk dəfə bütün xüsusi təyinatlı birləşmələrindən aktiv şəkildə istifadə etdi. Onların koordinasiyalı şəkildə döyüş əməliyyatlarına cəlbi isə mühüm faktor idi. Xüsusi təyinatlılar dediyimizdə sadəcə Azərbaycan ordusu xüsusi təyinatlar deyil. Azərbaycan Silahlı Qüvvələri və onun tərkib hissəsi olaraq həm Azərbaycan Ordusu Xüsusi Təyinatlı Qüvvələri, həm Milli Təhlükəsizlik Xidməti Xüsusi Təyinatlı Qüvvələri, Xarici Kəşfiyyat Xidməti, Daxili İşlər Nazirliyi, Dövlət Sərhəd Xidməti, Hərbi Dəniz Qüvvələri, yəni bütün adı çəkilən qurumların Xüsusi Təyinatlı Qüvvələrinin bərabər birgə əməliyyatları icra etməsi məsələsi var idi. Və bu cür əməliyyatlara müştərək əməliyyatlar deyilir ki, müştərək əməliyyatların idarə olunması da bizzat o əməliyyatların icra olunması qədər əhəmiyyətlidir. Əgər düzgün şəkildə komanda məntəqəsində müştərək əməliyyatlar idarə oluna bilməzsə və qurumlar arasında koordinasiyalar həyata keçirə bilməzsə, burada yəni ki, dost qüvvələrin bir-birinə zərər verici atəşlərlə xətər yetirməsi məsələsi ola bilərdi. Hansı ki, bu əməliyyatlarda heç bir şəkildə bu hallar qarşımıza çıxmadı və bütün qurumların xüsusi təyinatları birgə əməliyyatları icra etdi və bu cür müştərək əməliyyatların icra edilməsi adətən Ali Başkomandan səviyyəsində idarə olunur ki, məhz 44 günlük müharibə Ali Başkomandan səviyyəsində idarə olundu. Azərbaycan xüsusi təyinatlı qüvvələri vətən müharibəsindəki qələbədən sonra da peşəkarlıq səviyyəsini günbəgün artırmaqdadır. Türkiyə və Pakistanla birgə keçirilən təlimlərdə xüsusi təyinatlı bölmələr gecə və gündüz müxtəlif şəraitlərdə döyüş tapşırıqlarını icra edir. Azərbaycanın ərazi bütövlüyünə ola biləcək hər hansı təhdidin qarşısını dərhal almaq üçün hazır vəziyyətə gətirilir.